Zengezur koridoru Azərbaycan üçün, tək Azərbaycan üçün yox, həm də dünya ticarəti üçün, dünya logistikası üçün çox böyük əhəmiyyət daşıyan bir koridordur. Artıq qısa müddət öncə Özbəkistanın Səmərqənd şəhərində Şanxay Əməkdaşlıq Təşkilatının zirvə görüşündə verilmiş müvafiq qərarlar və orta dəhliz ticarət yolunun inkişafında Zəngəzur koridorunun böyük əhəmiyyətinin olması vurgulanmışdır. Artıq Çinin top 5 logistika şirkətləri, məsələn, dövriyyəsi 480 milyard ABŞ dolları olan China Costco Shipping, o cümlədən deməli dövriyyəsi 124 milyard ABŞ dolları dəyərində olan Sinotrans şirkəti artıq müvafiq əməkdaşlarını Azərbaycana göndərmişlər və bu ticarət yolunun inkişafında, onun infrastruktur işlərinin inkişafında iştirak etməyi və müvafiq yüklərini Çindən Avropaya orta dəhliz vasitəsilə, bilavasitə Qazaxıstan, Azərbaycan vasitəsilə həyata keçirmək də maraqlı olduqlarını vurgulamışdır. Mən elə fikirləşirəm ki, qısa müddət sonra Azərbaycanın Zəngəzur koridoru üzərində götürəcəyi dividendlər ölkəmizin əsas, ölkəmizin ən aparıcı və main portion olaraq göstərə bilərik bunu. Və bugün bu istiqamətdə tək Azərbaycan yox, həm də region ölkələri infrastruktur işlərinin inkişafına xüsusi maraq göstərirlər. Məsəl üçün, Qazaxıstan Xəzər dənizi sahilində artıq 3 böyük portun inkişasını nəzərdə tutur. Azərbaycan şirkətləri də artıq sərhəd keçid məntəqələrində müvafiq terminalların inkişafını və inşasını nəzərdə tutublar. Bütün bunlar Azərbaycanın gələcəkdə böyük bir logistik hub olacağının artıq ilkin siqnalını verir. Kənan bəy, bir sualım da olacaq. Qeyd elədiyiniz kimi, əslində Zəngəzur dəhlizi təkcə Azərbaycan üçün yox, digər ölkələr üçün də böyük imkanlar yaradacaq. Amma bu layihəyə qarşı olan ölkələr də var. Hansı ölkələr və hansı səbəbdə, nə üçün bu layihəyə qarşı çıxırlar və məqsəd nədir? Bilirsiniz, regionda digər ölkələr var ki, onların da özlərinin bir planları var. Məsəl üçün, İran bu istiqamətdə İran-Ermənistan-Gürcüstan koridorunu üstün tutur. Burada deməli Culfa sərhəd keçid məntəqəsinin aktuallığı öz rolunu oynayacaq və Culfada İran tərəfindən bir neçə il əvvəl böyük bir sərhəd keçid məntəqəsinin inşası nəzərdə tutuldu. Və indiki halda Zəngəzur koridorunun Azərbaycan üçün əhəmiyyətinin artması bu kimi ölkələri bir mənalı şəkildə narahat edir. Amma mən elə hesab edirəm ki, Azərbaycan bu istiqamətdə, o cümlədən Qazaxıstan bu istiqamətdə öz səylərini səfərbər ediblər və burada müəyyən iqtisadi və siyasi məsələlərin conflict of interest-i var, maraqlarının toqquşması məsələsi var. Mən elə hesab edirəm ki, ən qısa zamanda bu siyasi-iqtisadi bir növ qarşı durma həll olunacaq və Azərbaycan üzərindən, Qazaxıstan, Azərbaycan və Türkiyə üzərindən mal dövriyyəsi həm də logistika şirkətləri üçün daha cəlb edicidir. Çünki burada tariflər qismən aşağıdır, yüklərin Çindən Avropaya çatdırılmasının vaxt çərçivəsi daha qısadır və belə olan təqdirdə bir mənalı şəkildə logistika şirkətləri məhz middle koridoru, orta rutu, orta yolu daha üstün tuturlar ki, sadəcə bunun siyasi cəhətdən həlli gözlənilir, həllini biz hədəfləmişik. Mən elə hesab edirəm ki, çox keçməz və 9 noyabr üçtərəfli bəyannamənin şərtlərinin tərkib hissəsi olan kommunikasiyanın açılması və bilavasitə Zəngəzur koridorunun açılması öz həllini tapacaq və Azərbaycan bu istiqamətdə böyük dividendlər, böyük gəlirlər edəcək və regionun bir növ logistik hub-ı olması istiqamətində böyük bir addım atacaq. Kənan bəy, biraz əvvəl biz hərbi siyasi ekspertlər Türkiyədən bir bağlantı elədik və qeyd etdilər ki, Zəngəzur dəhlizinin tez reallaşdırılması və onun təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə onun müəyyən bir hissəsinin yerin altı ilə bu kommunikasiya xəttinin çəkilməsini təşkil elədi. Siz necə düşünürsünüz? Ümumiyyətlə, belə bir layihələr gündəmdədirmi, realdırmı və reallaşdırmaq mümkündürmü? Bilirsiniz, koridorun açılması, orada kommunikasiyanın, yolların, dəmir yolunun, yəni hansı şərtlərdə həyata keçirilməsi, mən elə hesab edirəm ki, bu o qədər böyük əhəmiyyət daşımır.
İndiki halda logistika şirketleri için, beynəlxalq yük taşıyıcıları için əsas şərt bu yolun, bu koridorun təhlükəsiz olmasıdır. Yəni, əgər hansısa bir siyasi, hərbi təhlükədən söhbət getsə, xarici şirkətlər bu istiqamətdə marağını azaldacaqlar. Çünki əgər göndərilən yükün hansısa bir hərbi təhlükəsi varsa, hansısa bir yolda itmə, hansısa bir qəzaya uğrama təhlükəsi varsa, bu bir mənalı şəkildə bizim üçün, bu yolun təhlükəsizliyi üçün çox mənfi təsir göstərəcək. Amma onun yerin altı ilə, üstü ilə, yəni bu sırf mühəndis həllidir, mən elə hesab edirəm ki, onu da bu yolu inşa edən mühəndislər kifayət qədər düzgün hesablayıb yekuna çatdıracaqlar. Bildiyiniz kimi artıq Azərbaycan bu istiqamətdə dəmir yolunu artıq Ağbəndə kimi ən qısa zamanda yekunlaşdıracaq. Horadizdən Ağbəndə hal-hazırda dəmir yolunun inşası sürətlə davam edir və Ağbənddə, Cəbrayılın Ağbənd kəndində böyük bir terminal kompleksinin, multimodal terminal kompleksinin inşası da artıq nəzərdə tutulub. Və bu layihəni də Çin şirkəti, hal-hazırda Bakı ofisinə rəhbərliyə etdiyim Çin şirkəti icra edəcək. Multimodal olan kompleksdə bir tərəf deməli dəmir yol xətti olacaq, digər tərəf artıq quru yol olacaq. Və biz bu tüm bu quru yol, dəmir yol və sərhəd keçid məntəqəsinin artıq istifadəyə verilməsi, mən elə hesab edirəm ki, artıq qarşı tərəfdə bir seçim imkanı da buraxmayacaq. Çünki Ermənistan bu məsələnin həll olunmasında maraqlı deyil və biz cənab prezidentin vurğuladığı kimi biz bu məsələni ya sülh yoluyla ya da zorla həll edəcəyik ya da qol gücü ilə həll edəcəyik. Biz cənab prezidentin bu bəyanatına arxain olaraq, əmin olaraq və onun həyata keçirilməsinin ən qısa zamanda reallaşacağını rəhbər tutaraq bu layihələri ən sürətli, ən qısa zamanda həll etməyi planlaşdırırıq. Yerli tərəfdaşımız da bu istiqamətdə bizimlə həm rəydir, AS Group şirkəti ilə müştərək icra edəcəyimiz layihə artıq gələn ilin əvvəllərində başlayacaq və layihənin maliyyəsi də Çin hökuməti tərəfindən ayrılacaq.